Laçında payızın son günleri olsa da, qış fəslinin abu-havası daha erkən gəlib. Dağlar qoynunda yerləşən şəhərə mövsümün ilk qarı yağıb. Laçın şəhəri demək olar ki, ilin hər fəslində öz gözəlliyi ilə göz oxşuyur. İndi isə ağ örpəyə bürünən Laçın ecazkar mənzərəsi ilə diqqət çəkir. İndi Laçınlılar illərdir həsrətində olduğu doğma yurduna qovuşub və elə mövsümün ilk qar sevincini öz yurdlarında qarşılayıb. Qarın yağması Laçında təbii ki, ən çox uşaqların sevincinə səbəb olub. Elvin Qudrətov, Aydın Yavərzadə, bu gün informasiya proqramı üçün.